Alo. Bütün maşın, bütün maşın. Alo. Bəli. Müəllim, mənəm Şəmidin narahat eləyən. Nətər eləyə indi o? Harda oturaq bir? Aha. Ay, narahat olmayı. O haqqı hesab söhbətləri bizdikdir. Oldu, oldu, sağ ol. Çox, nədir? Məsələmiz həll olunur, şöşü, o yadındadır, sən şey demişdimi, nar məsələsi. Hə. Buradan Rusiyata nar vurmaq məsələsi. Şəmin, mən sənə deyirəm, gəl düzəməlli bir işlə məşğul olaq. Sən tutmusan bunlardan, nar nədir? Qanqıraçılıq salma da, gedək bir görə işimiz alınır, alınmır, ondan sonra başlayasan deyinməyin. Alınmayacaq da, ay Şəmin, mən o putin adamam, bu meyvə söhbətindən ucaq tutarmışam, ay kişi, lazım deyil. Ay şöşü, bilirəm dana, bilirəm, o oğlanların nəyindən əskiyik bizə, buradan vurub Rusiyata nar vururlar, pul qazanırlar, biz də yavaş yavaş bir yeşik, iki yeşik, üç yeşik, yavaş yavaş sonra keçərik pırlara. İndi gəldik Göyçay, hə, nələrə? Gədə indi o müəllimlə görüşək, prosto indi bir yer təyin eləmək lazımdır. Görünmə onu hələ bir... Yer deyəndə bizim bu Göyçay ofisimiz yoxdur, gedək oradır. Elə? Yadına düşmək pullu vaxtı arendaya götürmüşdür. Hə, ofisiz adı var, hə, bunda, xəbərin yoxdur. Şöşüdü şöşü, şəmidi şəmi. Şöşüdü şöşü, şəmidi şəmi. Baxan adama ləzzət edir, şöşüdü şöşü. Şöşüdü şöşü, şəmidi şəmi. Ofislərin sayını itirmişəm, ay şöşü. Göysayda bu cür ofisi qoyub sən Rusiyaya getmək istəyirsən. Ay şöşü, söhbət ondan getmir. Bu dəqiqə, bu nar məsələsi elə bir məsələdir ki, bu dəqiqə ondan milyonlar qazananlar var. Başa düşürsən, oğullar tanıyıram ki, bu dəqiqə Rusiyada sənlə qayırlar, qaz vurub qazan doldururlar. Bu dəqiqə pul nədədir? Bir nardır, bir də ikradır, vəsio. Yaxşı, gecik danış be, nar vuraq. İndi biz durub gözləyəcəyik, indi nə vaxt nar yetişəcək. Gələcəyik Göyçaya, burdan maşını yükləyəcəyik, Ursiyyətə gedəcəyik. Özlə biz Ursiyyətə nətər gedəcəyik. Ayın axırı toya çağırıblar bizi. Nə toya? Bu lütfiyar yoxdur hamamda, kisəçi. Getmişdim hamama dincələm. Qəşək masaj elədi, kisələdi. Çıxanda da bir dənə dəvətnamə verdi ki, bax səni gözləyirəm ha toyda. Bu kisəçi lütfiyar. Hə. İnsan nə qədər sırtıq olarmış. O 6-cı dəfə də evlənir. 6-cı dəfə. Boş bəkar olan kimi özünə toy eləyir, deyəsən. Yadında deyir, içmişdin sən özdə həmin toyda. 2-3 ay bundan qabaq olan söhbəti danışıram da sənə. Rüfət Axundovda toyu aparırdı. Gəldin mikrofonu götürdün əlinə. 2-3 dənə təpəsinə qoydun. Bu yadında da. Sonra başladın əməli başladın. Seyqahdan tutdun nəm şura kimi. Başladın oxumağa. Eviyyəsində axırda gəldi cibinə 1000 manat qoydu ki, Rüfət müəllim çox sağ ol. Nə qədər içmişəmsə yadımdadır. Özdə sən bilmirsən bu lütfiyar bu evlənməklə biznes qurubdur özünə. Nə tər yəni biznes? Bu elə belə evlənmir. Bu hər dəfə toy eləyir. Gedib gəlinlə danışır ki, toy eləyirik. Axırda yığılan pulun 50-50-yə bölürük. Bax beləncini ayda 2 dəfə toy eləyir, pul qazanır. Elə biznes olur, kişi danışırsın. Elə biznes də kişi. Müğənnilər də evlənir. Eşitməmsən televizorda göstərirlər. Bu müğənni bu müəllimlə evləndi, zırt ayrıldı. Hamısı pul qazanmaq üçün. Pul qazanmaq üçün? Mə elə bax, mə cüz-cüz. Burdan ağlıba məni evləndirmək zat düşər, aaa. Şəşi, bir qulaq as, bir axıra ki. Şəşi, Yığışdır, yığışdır, o fikir bak ki, ağlıma gəl. Şəşi, düz deyirlər, ideyadan çox ideya var. Sən bir qulaq as, ona bir xalan oğluna qulaq as. Gör nə deyirəm. Bu dəfə, o bursi toylarına çağırmadığın qohumları da çağıracaq. Nə danışırsan, məni sən 3 dənə arvad almışam, birini güclə boşamışam. O Niyuz Erlandiyadan qara neqir arvad almışdım. İkisini mən zülümlə saxlayıram, nə danışırsan? Bir dəfə də evlən, fısiyoda. Nə tər çətin adamsan. Yaxşı, onda kimi evləndirək? Kimi evləndirək deyəndə fəlakəti. Kimi? Bu deyə fəlakəti. Yaxşı, görək, mən gedib o aqsaqqalı evləndirərəm, fəlakət evləndirmərəm. Cüşşidir o, Aqsaqqal başqa, fəlakət başqa. Fəlakəti evləndirək başa çatmır da. Kimdir ona gələn, ay şöşür. Mən ona qız tapıram, sən nəyə lazımdır? Öz birisini tapmalısan, nə bu, başqa kimi tapmalısan ki? Elə yox, gedəcəm, düşəcəm bütün barların canına. Deyəcəm, mən kim evləndirəm? Buradan qatdan gələcəm, bir dənə qız tapacam da, fəlakətin də başı çatmır, bilməyəcək nə var mı yox. Həm də pul var, ortada. Özü o yev içməyə də xoşlayan da, qəliyan məliyə başını alabərik ki, gedək, sən yev içməyə verəcək. Bütün tam o işini. Harada yaxşı vəsifədə işgənlər var, dəvətnamə, cür yolluyuram, yığırıq, doldurduruq zalı. Sənə adları yazacağım, nalogubudur, sonra tamojundur. Pulu yedə işgəm zalı. Orada qəşəng dost tanışlarım var, onlara dəvət eləyəsən, yaxşı? Teyhun məllimə bir dənə deyəcəm ki, asoqdur. Zəhin gələ fəlakətə getdi. Aqsaqqal var, ikiz aqsaqqal. Bu ahıl yaşında bu idmana gedir, nəyə gedir, ştank qaldırır, nə qayırır. Muftanı bas, sənə hər dəfə demişəm muftanı bas, o səsdə çıxmasın deyə. Gedək görək, aqsaqqal nə deyir, hələ onu pişinmişimlə razı gətirmək lazım. Razı olacaq, ölür toy üçün.
O stalisti salat var ha. O anlamı ne işsə otoya 100% gələr. Nə danışırsan? O yox, aksakal maşallah yeyibsən, aksakaldı. Muxtarı bə! Aksakal! Hadi yavaş ol. Şaba elə. Yavaş. Aksakal, bazen yaşında ne deli gözümü salmışsan bu ştangın altına. Ay aksakal, ne dersen? Senin bu yaşında özünü bu demirin altına salan vaxtında düşe de üstüme kalasın altında. Başkayıram da, başkayıram ki bir de gördüm, şimdi bilmek olmaz da, gelecek de evlenme fikrim oldu, toy eleme fikrim oldu, gördüm 13'ün altına. Ay yalan danışma, o güneş salından gelen iyiydi. Hadi yap sen. Yalandan bele bele bele. Sual verebilirsen ki siz hara, bu meşk salı hara. Hara bu meşk salı hara. Yok ben yani misal olsun diyorum. Biz bir inşallah bizim bir ideyamız var. Şöşüyle cızmışıq, plan karalamışıq. Bir xeyir iş planlaştırırıq ve o xeyir işdə aksakal olmasın. Kim olsun? Sağ ol. Ona göre de bəli istedim ki. Hala toy elisin. Yok aksakal. Fəlakətə elə yüngülvari bir fiktivini toy eləmək istəyirik, amma öz aramızda, öz aramızda qalsın, hə. Belə də... Yo, indi o vaxtı, hə, o deyirlər, evlənəndən sonra ağıllanarsan. Deyirik, bəlkə, hə, bunda da indi alınar da, evlənəndən sonra adam olar. Ona görə də istəyirik ki, həmin toyun aqsaqqalı, ümumiyyətlə də hər bir şey nəzarətə sən eləyəsən. Yaxşı? Yox, gəl. Dedim, aksakal, siz maşinliklere bir de hiç vakit inanmıyorsunuz. Bir dakika, sözümü kesme. Siz içiniz papıqlılar, geç saksız abdariz, ne, gelin aksakalın başını alalım. Yok. Geçen defa da beni toya çağırdınız, yanınızda beni bambılı yerine koydunuz toyda. İçirtti papıqlı maşinlik, beni içirtti. Stolun üstünde oynattı. Bana düşüklükler elətirdi, çekip koyup YouTube'a. Sonra dedi ki, aksakalın, ona da yaşlara başlar. Aksakal, bunu bilmirsən, it oynadan şeydir. Bu biraz içerine zora, cahamatdan başlayırmazlanmaya ama sende de günah var. Soruş nəyə görə? Çünki bax, ağ saqqalına, ağ saçına yaraşmayan hərəkətlər eləyirdin. Ərəbski rəqsi qoymursan, gedib şadlıq sarayının sütunlarına sürtünə göyə indirsən, striptiz göstərirsən. Sənə yaraşarız olmasın. Utanmırsan sən. Mən piyan olmuşam. Gəlirsən, yeyirsən, içirsən, rəqs eləyirsən. Sonra orada operatorlara... Orada operatorlara tapşıracağım ki, bəy gəlindən çox ağ saqqalı ürəyin içində sal çıxar. Sal çıxar. Bak bütün bu toya. Kimin toydu? Bak toy kimin toydu? Kardeş Pelin'in de bizim karşı. O baştan kal. Yok. Onu lazım gör. Aksakal. Bilir daha az toya gelir. Bir tane bize bak hele. Vitfasonumuza bak bizim. Gör kimler gelip senin yanına. Maşinlikler gelip de kimler gelip. İki tane baştan karar gelip ki aksakal. Nasıl hayırınız var? Siz yine bu toydan nasıl hayırınız var? Ben senin gözlerinden görem sen nasıl hayırın var? Biz gederdik başka adamın yanına da. Sen bizim babamızsan. Sen bizim büyüğümüzsen. Aksakalımızsan. Ben orada şartım var. Öz bana tezelilse bir daha balaca mini toylarsın kanistir bağıştırlar. Ben onunla gelmek istiyorum. Ben yer aktarırdım çok kanistir. Hayır kangaratılık salma toydu toy. Kangaratılık yok. Lazım sabah az koyarım benzin ama o kanistirden gelip. Yaxşı aksakal 5 günden sonra toydu. Yaxşı? Yaxşı. Bir davay gözleyeceğim. Bana çamayla bir iki daha da. Gözüm qutardı. Ay, maşinliklər gözüm qutardı. Ay, şəmi söhbət əlləyir, fəlakə fəla deyir. Şoşuda qoşulub şəmiyə, dolanıb kəf edir. Ay, şirin balcımlər ara getdi, aqsaqqalın sözünü kim eşitdi? Adını qoydular bozbaş pictures, əhvalatlar beləcə davam etdi. Baba deyin gəlirsiniz, baba deyin gəlirsiniz. Bu nədə, bu notanın azadına. Xəbər edici gəlirəm, alo. Mən dostlarım gəlib ora, Şəmi ilə Şöşü, onları bıraq içəri. Gəliblər, dostlarımdır, Şəmi ilə Şöşü. Tupoy, Şəmi ilə Şöşü bizim. Elə bildim ki, qapıda qalmışsınız, qapıda qalmışsınız. Məndə kamera zad var, otaqda kamera zad var məndə. Xoş gəlibsiniz, yaxşıyam. Gələ işləm məşğulam, burada oynamıram mən. Nə bu aralardır bu, nə ofisdir bu? Deməli işləm, Şəmi. Bunları deməli... Şəmi odur, mən Şöşüyəm. Qulaq açın, bunları deməli bu malizə üçün gəlirlər mənim yanıma da. Bir problemi olan, bir də görsən var da həyatda tupoy insanlar var. Tupoy insanlar başa düşmürlər bizə. Bu zəli ilə mən onları malizə edirəm də. Malizəvidir, malizəvidir. Sən görüşəni zəli ilə qurbağanı ayıra bilmirsən deyən ki. Yox, zəlidir. Sən deşsən, gəl mənim yanıma, gəl mənim yanıma. Bir malizədən keç, durdan keç, görəsən ki, bunlar zəlidir. Yemirsən, nətər malizə edirsən? Malizə edirəm də, bunları qoyuram belinə bu zəliləri. Gəzir eləyir bütün günü də, ha. Or gəzib eləyəndən sonra malizəvidir, onlar orada malizəvidir. Bu əməlli başlı-başdan xarabdır ki. Eşdirsən?
Şəmi əminlə, Şöşü əmin gəlib sənin yanına. Bilirəm də, qoy, qoy yaxda deyim, bıraxsınlar, qoy yaxda deyim. Tutoy, Şəm əmin səni evləndirir. Hə, laf yaxşı, evləndirsin də. Qulaq əsəyim, mən evlənməmişdim ki. Mən evlənməmişdim. Yox. Adəti var, ənənəsi var, bəy getməlidir, gəlini götürməlidir, gətirməlidir restorana, vağzalı çalınmalıdır. Həm qızı alacaq, mən dayağına gedib o qızı gətirəcəm, gəlsin evə, mənim işim var. Gəlsin, evi deyərəm orada, gəlsin götürün məni, evdə olun. Yaxşı, yaxşı. Hələ gəl, 5 gündən sonra toydur, vermədən fəlakəti görə bilərsiniz. Mən gətirim bəyim. Bunu fırladın ola. Ama patikadır, gələn. Gələn. Hani o, hani fəlakət. Fəlakət gəlir. Ay salın. Alkışlar, gör musiki. Vazalı gəlsin, fəlakəti gətirə. Koyun diyeyim, onu bağlı. Onu utanmadan qorxursam. Koyun diyeyim. Yavaş, yavaş. Sən, birden davaz asalla. Davaz asalla. Koyun diyeyim. Gəlin ağzıdır, gəlin ağzıdır. Öpün, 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 öpün. Gəlin boydu, gəlin boydu. Gəlin, Sındır, abi, yavrular var. Boş gəl vurum sındır. Allah, yavrular, mən zaman bağlısa hələ mən əlimi vurmamışam o gəlinə. Onu bəyin belinə bağlayarlar. Bəyin belinə bağlayarlar ki, düz gəlsin, düz gəlsin. Hə. Anam bacım oğlan gəlir. Əl ayağı düz gəlir. 7 dənə qız oğlan istərəm.
mənim işimə qarışma, mənim işimə qarışma. Həllən fəlakət, oğlunu qızda alasan. Sağ ol, sağ ol. Eşsə, bəbəy gəlməyib, qoya bəy. Ara, düşdür. Bəy, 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 qohumdur, bu qohumdur. Hə, yayıb. Qohum idi, hə, bu qohum idi. Hə, hə, hə. Qohum mənə çıxdı. Eşdər, toy belə olur, hə, toy belə olur. Toy belə olur, hə. Darıxma, mən axıra kimi səyirəm. Birinci bəl olur. Axıra kimi səyirəm. Ey, ey, ey. Çıraklar hoş gelipti toya gelen donaklar. Ey mübarek olsun bu toy mübarek olsun. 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 Ben onu
olaydım, uçardım. Əziz qonaqlar, mən hamınızı salamlayıram. Hamınız xoş gəlmişsiniz bu gözəl Şah Sarayına. Mən ilk növbədə demək istəyirəm ki, bax, bugün toplaşdığımız, bugün gəldiyimiz bu toy məclisi... Fəlakət, yoxşudur, nə? Bizim dostumuz, doğmamız, əzizimiz, qardaşımız, nə bilmək, gözümüzün qabağında böyüyən fəlakət axır ki evlənir, özünə toy eləyir. Gəlin onları elə gürültü alqışlayaq, elə təsəvvürləyin, Eldarla Nigar bu Eurovizyonda o çevirmişdilər, o qalibiyyəti. Elə təsəvvürləyin, bax, elə bir alqışlarla gəlin onları bir alqışlayaq. Mən bilirəm də, mən bunların adını çəksəm, bunları alqışlamayacaqlar, ona görə. Rəmsiyə, fəlakət, necə gözəl, adlar bir-birinə uyğundur, özdə çox oxşardı, özünüz də çox yaraşırsınız bir-birinizə. Allah sizi xoşbaxt eləsin, biz də şəminlə şükür. Alo. Biz də Şəmi ilə Şöşü kimi gəlmişik, həm bu toyun təşkilatçılarıyıq, həm nə bilim, bir doğma insan kimi, əziz insan kimi bugün bu toy məclisini idarə eləyəcək. Yaxşı fəlakət. Beşlisəm, oradan yenə çay versin, çayla çıxın bunu. Ursetdən fəlakətin dayısı zəng eləyir. Yaxşı, onlar birazdan olacaq da Şöşü, onlar birazdan olacaq. Səbrin olsun. Hə, biz başlayaq yavaş-yavaş, fəlakət düş olsun. Xoş gəlmişsən, ay qudam, ay qudam, ay qudam, gəlişindən çox şadam, ay qudam. Şad olmuşam bu axşam, ay qudam, ay qudam. Gəlişin oldu bayram, ay qudam, ay qudam. Sən evimizin bəzəyisən, bəzəyisən, ay qudam. Bir budaq bəzəyisən, özəyisən, ay qudam. Qudam, ay qudam, pəhlivan qudam, ən əziz adam. Qudam, ay qudam, pəhlivan qudam, ən əziz adam. Qohumluğun təməli sən, təməli. Əbədisən, əbədisən, ay qudam. Qohumluğun təməlisən, təməlisən, ay qudam. Qohum kimi əbədisən, əbədisən, ay qudam. Sılmayaydı qanadlarım, quş yerinə mən olaydım, uçardım mən. Sağ ol, Fərid. Çox sağ ol. Günəş İnstrumental Ansamblı, eşq olsun sizlərə, bizim gözəl musiqiçilərimiz. Mən bir balaca... Sən birazdan dəvət eləyəcəyik, sən get, çayını iç. Mən, əziz qonaqlar, bir balaca istəyirəm ki, istirahət eləyək, dincələk. Bizim bəyimiz və gəlimimizin şəkillərindən ibarət çox maraqlı bir... Nə deyirlər ona, Şüşü? Fotokollaj. Hə, fotokollajımız var. Mən istəyirəm ki, hamılıqla birlikdə gəlin o monitorlara diqqət yetirək, çünki bəyimizin çıqqıllığından tutmuş, ta yəni turusuqmaykadan tutmuş, ta bugünə kimi qəşəng maraqlı şəkillərimiz var. Hə? Keç otur gəlin yanına. Hələn orada. Keç otur, bir yadır eləmək. Hanı gözünüzün laxın televizora? Hə, gəlin baxaq. Bir balaca texniki nasazlıq oldu, yəni bəyimizin şəkillərini yerinə orada başqa bir reklam çarxı getdi. Özüm fikirəcəm onu. Sağ ol, Şöşü, çox sağ ol. Yeri gəlmişkən yenə də deyirəm ki, həmin bu diski əldə eləmək istəyən bizim qonaqlarımız var. Yəqin ki, Şəminin yeni disklərini əldə eləmək istəyirlər. Burada Göyçayda, avtovağzalın yanında satışa qoymuşuq, sizinə holograması var. Diskin adı da Belim Qaşını, Qaşı Belimi. Ay, sağ ol. Hə, toyumuz davam eləyir. Davam eləyir toyumuz. Mən istəyirəm ki, bizim bax burada bir aqsaqqalımız var. Bizim burada dəyərli bir insanımız var. Mən istəyirəm aqsaqqalı alqışlayaq. Aqsaqqal, xoş gəlibsən. Mən qovur. Tut bunu. Axır ki, məni daha bura qalıq alabiniz. Bax. Nə qədər çıqa, bax, qaçırır. Hə, hə. Aqsaqqal, aqsaqqal, yaxşıda canlı qalır. Buradan səs çıxır. Buradan haydı. Aqsaqqal, aqsaqqal. Buradan haydı. Mən fəlakətlə, fəlakət ha? Hə, hə, hə. Fəlakətlə Rəmziyə balamı təbrik edirlər. İndi ola bilər. Rəmziyə balam dedim, çox adam düz başa düşməz, yəni balam mən yaxşı mənada deyirəm. Rəmziyə balam, sənə təbrik edirəm, sizə oğullu qızlı olsunlar deməyəcəm. Nəyə görə deməyəcəm, çünki Rəmziyə balamın üzə o birisi ərindən bir balası var. Hədi, yaxşı, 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 ya
Ağsaqqalı bir balaca. Keyfi köçdü. Olur da arada toylarda belə şey. Çox üzr istəyirəm ağsaqqalın adına. Bir duş gəlsin bizim bə. Gözəmən sən. O demək istəyirəm ki, bəyə sözüm var. Sən bəyə demək istəyirəm ki, sən mənim ayaqqabımı geyinə bilərsən, amma mənim köynəyimdən eşyanda tapan mən. Hədi, gəl, gəl, gəl. Başı qarışıqdır, hamınız yeyirsiniz, quş olsun hər birinizə. Belə deyək də, bu məclisdə, bu ailədə ən yaxın... Gətirdənə gətirir, gətirir. Bu məclisdə, bu ailəyə ən yaxın bir adam kimi mən də istəyirəm ki, bəylə gəlinin kiçik bir sürprizi var. Bu sürprizi sizə təqdim eləmək istəyirəm. Çox uzun zamandır ki, bir üç aya yaxındır ki, onlar çox möhtəşəm bir rəqs hazırlayıblar. Mən istəyirəm bizim bu şirin gəlinimizdən şirin bəyimiz həmin o rəqsi təqdim eləsinlər. Gəlin. Город Палласовка. Давай, бросили! Gəl, daha tez gəl. Maruf, nə problem? Toy var burada, tez gəl. Eşsən məni. Sən bu boyda toy tapşımışıq eləməkdə, eşsən məni. Sən bu boyda toy tapşımışıq. Toy biraz maraqlıdır, hə? Toy biraz maraqlıdır. O, toyda olur, o şey, gəlini götürüb qaçırlar, gəlini götürüb qaçırlar. Toy, gəlini götürüb qaçmırlar. Bəy götürüb qaçırlar, o da indi mod deyil. Bəy götürüb qaçırlar, deyirsən. Bəy götürüb qaçırlar, ha, baba. Hə, bizi bir ağır eləməz, bəysən sən. Hə, bəy mənəm. Öldür kimi toy gedir, hə? Eşsən, yox, hep biraz maraqlı elədən. O kilolarda, toylarda görmüşsən, o gəlini atırlar, göyə tuturlar, atırlar, göyə tuturlar. Hə, ciz-ciz danışma, bir ağır eləmə bizi. Hə, yox, toy biraz maraqlı elədən, toy biraz maraqlı. Hə, tut gəlin əlindən olsun. Qaç, sonra aş ver, o stola aş ver. Beyaz gülüm dilim beyaz, kara gözlüm beyaz, güler üstüm beyaz, kara gözlüm beyaz, güler üstüm beyaz, beyaz gülüm beyaz, şirin dilim beyaz, beyaz gülüm beyaz, şirin dilim beyaz. Aşşşş, ha. Bu tavaşətin qohumları da elə özlərinə oxşuyur. Qazana nətər yeməyi doldurur. Görməmiş, evdə yemək yox. Dalnaqlarla qoymuşam əlindən alacaq. Eşdirsən, tavaşətin qohum nədir? Yürüb tövmüşəm bura bütün tanınmışları. Kimin pulu soxdu, çalışmışam. Nə danışırsın? Dəvət namət. Tamoşun Ceyhun, Qazel Xəyam, Rahid Elnur, Halid Ayşi, Titiz Olar, hamısına dəvətnamə yollamış. Gərgilərdə işləyir, demiş Hükmə əlim, onun sarıqda. Hamısını, siyahı tutmamışdır, bir de 5-ci sot. Dördüncü sot. Ora bak gör ki, mən deyilsə kimi çağırmışam səsini. Bank işçiləri var idi, bank işçiləri. Bu bankın müdürü var ki, hamısı orada bank. Məclisimizin adəti var, məclisimizin ənənəsi var. Bizim bugünkü toyumuza Fəlakət bəy və Rəmziyə xanımın bu toy gündə spesial Dubaydan hazırlanmış aş gəlir. Quş olsun, ay Fəlakət, quş olsun. Sevincimin həddi yoxdur bugün. Bax, bu bizim gözümüzün qabağında böyüyən, nə bilim ev,
Bugün onu bəylik kostyumunda görürüm. Düzdür, şalvar tapa bilmiyik bəylik şalvarı. Amma yenə də qəşəng bir kostyumda görürüm bugün onu. İndi bilirəm, stollarda o sehirli içkilər var. Yəni, spirtlo içkilər var. Birazdan indi başınız qarışacaq. İndi elə qonaqlarımız var ki, yazdırmayıb gedə bilər. Bəri başdan çox xahiş edirəm ki, bəli, burada konvertlər var. O konvertlərə şöşü xüsusi olaraq özü nəzarət edir. Kürcəkləyib yapışdırırsınız, pulunuzu qoyursunuz, üstünə də adınızı yazırsınız. Məqam gəlmişkən, burdan deyirəm, pul yazdırmayıb, gedəni seç qoymuşum. Hədi, yaxşı. Öpürəm fələcə! Yaxşı, ha, yaxşı. Bayaq hamı öz ürək sözlərini bildirdi. Qəşəng burada mənalı sözlər dedi. Bizim gəlinimiz də burada çıxış elədi. Qəşəng bir göbək rəqsi oynadı və mənim gəlinki toyumuz çox maraqlı keçir. Elə deyilmi? Ay, Şöşü. Fəlakət, səni bir daha təbrik eləyirəm, əziz dostumuz. Bax, aqsaqqalımız da sözünü. Şöşü danışdı. Şəmi heç yox, Şəmi bayaqına cümbulladır gedir. Bizim bir dostumuz da var. Adı da Şirindi. Özü də Şirindi. Yox, mən istəyirəm ki, bugünkü gündə o da gəlsin. Adı da Şirindi, özü də Şirindi. Ondan sonra nə bilim, əməlləri də Şirindi. Ali, mən bəyimizin dostumuzum. Ağzımı danışıqını mən ömrü boyu vilikalı yaram. Vilikalı yaram. Sağlamaram, vilikalı yaram. Bugün ki, o da qəşəng bir şeirlər var. Çək, şeirlərdən birində o gün bulatsın. Mən təbrik edirəm dostumu, Fəlini. Fəli, sənə arzuyuram bütün nə var yaxşı şeylər var. Çək mənə atam, şeir deyəcəm. Deyin, nə xoşdur səfası, gözəl baharın. Başlamış böyle dövrana kızlar. Dəstə dəstə durup söhbət edirsiniz. Aləmə yağmur, sorağımız kızlar. Deyin, aşıq neyliyir, sevinin əlində tutur sazı. Başla eylənazı. Adınız başlar üçün kızlar, neyir adınız başlar üçün? Ona göre ki, sen bile şaşırma, orada kulmayı. Hem şaşırsın, sen git lan. Hala! Ay şaşı. Pulları götürdün mü pulları? Gel, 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 gel. Vardır her bir yerde hürmeti, tatlı şəmi şaşı fəlakəti. Yıxsın qohumlar, qardaşlar, cavanlar, qocalar, taytuşlar. Yenə min bir olay hər mövsümdə, yanarda, yaşarda, yanda şəhərdə. ATV deyəcəkdir bunu sizə görə, baxsın hər kəs gülə gülə. Baş pictures təqdim edir. Bəli, söhbət bizlərdən gedir. Boz baş pictures təqdim edir. Bəli, söhbət bizlərdən gedir. Boz baş pictures təqdim edir. Mahnı maniyyəçiyə verərsən. Ey, satılmır o! Yaaa! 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 Yaa